Niderlandı Rotterdam şəhərində kesilen Eurovision mahnı müsabiqəsində bayrağımız təhqir olunub. Xəbərinfo TV-nin verdiği məlumata görə deputat Fazil Qəzənfəroğlu sükutu pozub və bayrağımızı təhqir edənlərə haqq qazandırır. Hollandiyada qara çadra ilə çıxmalıydılar. Bu bir şoudur, bir əyləncədir. Eurovision özü də soyunma məclisidir. Azərbaycan da ortodoks müsəlman ölkəsidir deyil, deyib. Qeyd edək ki, Qəzənfəroğlu Azərbaycan vətəndaşlarını tez-tez aşağılamaq və təhqir etməklə gündəmə gəlir.